الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم لا سهل إلا ما جعلته سهلا، وأنت تجعل الحزن إذا شئت سهلا. اللهم علمنا ما ينفعنا، وانفعنا بما علمتنا، وزدنا علما. أما بعد، keçən dəfə başladığımız kitabı davam edirik. Bu, Şeyx Muhammed ibn Abdülvahabın təfsir kəlimət-i təvhid, tövhid kəlməsinin təfsiri kitabıdır. Və bu, biz bu kitabı Şeyx Salih Əl-Fovzanın, Allah onu qorusun, şərhi ilə oxuyuruq. Və keçən dərslərdə La ilahe illallahın, yəni tövhid kəlməsinin adları barədə danışdıq. Həmçinin onun təkcə dillə deyilməsinin kifayət olmaması barədə danışdıq. Yəni, mənasını bilmədən və ya o kəlmənin bizdən tələb elədiyini yerinə yetirmədən təkcə dilimizdə o sözü deməyin fayda vermədiyi barədə danışdıq. Lə iləhə illəllahın əməli, yəni lazım etməməsini, şərt etməməsini demək, bu, əhl-i sünnənin deyil, murciələrin nə idi? Etiqadıdır. Və indi də şeyx başqa bir qisimdən, hansı ki, onlar Lə iləhə illəllahı deyirlər, lakin qəlblərində buna etiqad eləmirlər. Onlar barədə, bugünkü dərs onlar barədə olacaq. Keçən dərsdə şeyx Lə iləhə illallahı deyən, lakin əməl etməyi vacib görməyən, yəni imandan görməyənlər barədə danışdı. İndi isə Lə iləhə illallahı deyən, lakin qəlblərində və əməl də edən, lakin qəlblərində buna etiqad etməyənlər barədə danışacaq və buyurur ki, şeyx, müəllif, Muhammed ibn Abdülvahab, فَإِنَّ الْمُنَافِقِينَ يَقُولُونَهَا وَهُمْ تَحْتَ الْكُفَّارِ فِي الدَّرْكِ الْأَسْفَلِ مِنَ النَّارِ Deyir ki, münafiqlər də bunu deyirlər, bu kəlməni deyirlər, lakin onlar kafirlərdən də aşağıdılar, cəhənnəmin ən aşağı təbəqəsindədirlər. Və sonra Şeyx Salih Fovzan şərhinə başlayaraq belə buyurur, Əl-münafiquna əl-ləzinəhum fiddarkil əsfəli minən nar humul-ləzinə yuzhiruna l-İsləmə və yubtununa l-küfr. Deyir ki, münafiqlər, hansı ki onlar cəhənnəmin ən aşağı təbəqəsindədirlər, onlar İslamı izhar edən, yəni zahirdə İslamda olduqlarını bildirən və küfrü batin edən idi. Lakin içlərində, batinlərində iman etməyən, küfrdə olan kəslərdi. Liannahu lamma hajara an-nabiyyu sallallahu alayhi wa sallam ila al-Madinah wa sara hawlahu al-muhajirun wal-ansar wa qawiya al-islam wa intasara ad-din fi Badr تلك الواقعة العظيمة التي طار خبرها في المشارق والمغارب لأن النبي صلى الله عليه وسلم انتصر على صناديد قريش وقريش كانت تاج العرب وكان الناس ينظرون إليها فلما انتصر عليها صلى الله عليه وسلم في بدر وقتل رؤوسها عند ذلك قال المنافقون نحن وقعنا في المدينة بين المهاجرين والأنصار ومعهم الرسول وماذا نعمل؟ Və şeyx münafiqlərin necə, yəni münafiqliyə başlamasından danışır və deyir ki, o zaman ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinəyə hicrət etdi və onun ətrafında mühacirlər və ansarlar toplandı və İslam qüvvətləndi və onlar Bədirdə qalib gəldilər, din yəni İslam dini Bədirdə qalib gəldi, o Bədir ki, o böyük, əzəmətli bir döyüş idi və vacib bir döyüş idi və bunun xəbəri
şərqə və qərbə yayıldı. Müsəlmanların Bədirdə qalib gəlməsi xəbəri hər yerə yayıldı. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm Qureyşin başçılarına qalib gəlmişdi. Və Qureyş də ərəblərin tacı idi. İnsanlar ona baxırdılar, Qureyşə baxırdılar. Və o zaman ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Bədirdə qalib gəldi və Qureyşin böyükləri qətl olundular, onda münafiqlər dedi ki, biz Mədinədə mühacirlərlə ənsarların arasında qalmışıq və onlarla bərabər rəsul var, elçi var. Bəs biz neyniyək? Ləcu ilə hilə. Onlar hiləyə üz tutdular. Və hiyə ənəhum yuzhirunəl İsləmə min əcli ən yəişu məəl müsliminə və yuhafizunə alə dimaəhum alə dimaəhim və əmvalihim və Rasulü sallallahu aleyhi ve sellem leysə ləhu illəl zahir la yədri anil qulubi illəlləh subhanə və teâlə fəmən azharəl İsləmə qabilnəhu minhu hattə yazharə minhu mə yuxalifu zahirə. Və deyir ki, o hilə nə idi, onların üst tutduğu hilə? O idi ki, onlar İslamı izhar elədilər. Yəni, yalandan İslamda olduqlarını bildirdilər. Nəyə görə? Müsəlmanlarla birlikdə yaşaya bilsinlər deyə və qanlarını və mallarını qorumuş olsunlar. Və Peyğəmbər sallallahu aleyhi və səlləm yalnız zahiri bilir. Qəlbləri Allahdan başqa heç kim bilmir. Və ona görə də kim İslamı izhar eləyərsə, kim İslam müsəlman olduğunu deyərsə, biz ondan onu qəbul eləyərik. O vaxta qədər ki, onun zahirinə müxalif bir şey eləməsin. Yəni, o vaxta qədər ki, onun müsəlman olmadığı bəyan olmasın. Bəyan olsun, daha doğrusu. وقالوا لا إله إلا الله وشهدوا للرسول بالرسالة ظاهرا كما قال الله تعالى إذا جاءك المنافقون قالوا نشهد إنك لرسول الله والله يعلم إنك لرسوله والله يشهد إن المنافقين لكاذبون اتخذوا أيمانهم جنة فدير كي أنلار لا إله إلا الله dediler ذا ظاهرا Peyğəmbərimizin sallallahu aleyhi ve sellem risalətinə, onun peyğəmbər və elçi olmasına şahidlik etdilər. Necə ki, Allah Taala onlar barədə buyurub, o zaman ki, sənin yanına münafiqlər gəlir və deyirlər ki, şəhadət edirik ki, sən Allahın elçisisən. Allah bilir ki, həqiqətən sən onun elçisisən və Allah şahidlik edir ki, münafiqlər yalancılardır. Onlar andlarını, yəni yalandan and içməklərini özlərinə qalxan sipər etmişdilər. Və sonra şeyx deyir ki, cünnə, yəni o deyir ki, onlar öz andlarını cünnə, yəni qalxan sipər etmişdilər. Və deyir ki, cünnə, yəni sitra, estetirunə bihə. Deyir ki, cünnə, yəni qalxan, yəni qoruyucudur, hansı ki, arxasında gizlənirlər. Fəlmünəfiqunə dəxalu fil İsləm ləmmə rəəv quvvətəl müsliminə zahirən. Və deyir ki, münafiqlər zahirən İslama girdilər, o zamanki müsəlmanların gücünü gördülər. وَبَقَوْ عَلَى الْكُفْرِ بَاطِنًا وَلْيَعْذُ بِاللَّهِ Və işlərində isə, batinən isə küfrün üzərində qaldılar. Allaha sığınırıq. وَلِذَلِكَ جَعَلَهُمُ اللَّهُ فِي الدَّرْكِ الْأَسْفَلِ مِنَ النَّارِ تَحْتَ الْمُشْرِكِينَ عَبَدَةِ الْأَوْثَانِ تَحْتَ الْمَلَاحِدَ لِعَظِيمِ جُرْمِهِمْ وَخِدَاعِهِمْ وَمَكْرِهِمْ Ona görə də Allah Taala onları Cəhənnəmin ən aşağı təbəqəsinə saldı. Ən aşağı təbəqəsinə salacaq, müşriklərdən də aşağı, bütlərə ibadət eləyənlərdən də
həmçinin mülhidlərdən, yəni Allaha, dinə inanmayanlardan da aşağı elədi. Çünki onların günahları böyüdür, əzəmətlidir və həmçinin də nəyə görə onların böyük günahlarına, həmçinin aldatmalarına və məkr etməklərinə, hilə etməklərinə görə. Allah Teala buyurur, يُخَادِعُونَ اللّٰهَ وَالَّذ۪ينَ آمَنُوا وَمَا يَخْتَعُونَ اِلَّا أَنْفُسَهُمْ وَمَا يَشْعُونَ Onlar Allahı və möminləri aldatmaq, onlara hilə etmək istəyirlər, lakin onlar özləri də hiss etmədən yalnız özlərini aldadırlar. فَالْمُنَافِقُ يَقُولْ لَا اِلَهَ اِلَّا اللّٰهِ وَهُوَ فِي الدَّرْكِ الْأَسْفَلِ مِنَ النَّارِ Şeyx deyir ki, münafiq də la ilahə illallah deyir, lakin o, cəhənnəmin ən aşağı təbəqəsindədir. Fəkifə təqulunə, innə la ilahə illallah yəkfi mücərradu tələffulu bihə. Və deyir, bu halda siz necə deyə bilərsiniz ki, necə deyirsiniz ki, la ilahə illallahı yalnız demək kifayət eləyir. Və həuləl münafiqunə fi dərkil əsfəl minənnar və hum yəqulunə la ilahə illallah. Bu münafiqlər cəhənnəmin ən aşağı təbəqəsindədir, o halda ki, onlar lə iləhə illallah deyirlər. Fədəllə ənnə mücərrədən nutq bihə lə yəkfi illə bi'tiqadil qalbi və aməlil cəvarih. Və bu da dəlalət eləyir ki, lə iləhə illallah yalnız dildən tələffüz eləmək kifayət eləmir. Lazımdır ki, həm qəlbdə etiqad olsun, həm də əzalarda bədəndə əməl olsun. Sonra qayıdaq mətnə Şeyx Muhammed rahimehullah deyir ki: "Ma'a kawnihim yusalluna və yetasaddaqun." Yəni münafiqlər barədə deyir ki, yəni bayaq demişdi ki, onlar la ilahə illallah deyirlər və həmçinin də nə edirlər? Namaz qılırlar və sədaqə verirlər. Sonra Şeyx Fovzan şərhdə deyir ki, Əl-münafiqunə yusalluna və yetəsaddaquna və yaxrucuna lil-cihadi ma'ar rasuli sallallahu aleyhi və səlləm fil-zahir və ləkinnəhum münafiquna fi qulubihim və hum yəquluna la ilahə illallah və ləm tənfəhum. Deyir, münafiqlər namaz qılırlar, sədəqə verirlər və zahirdə Peyğəmbər sallallahu aleyhi və səlləmdən cihada da çıxırlar. Lakin onlar qəlblərinə münafiqdirlər. Və onlar la ilahə illallah deyirlər, lakin bu onlara fayda vermir. Sonra müəllif Muhammed ibn Abdülvahab deyir ki, وَلَكِنَّ الْمُرَادَ قَوْلُهَا مَعَ مَعْرِفَتِهَا بِالْقَلْبِ وَمَحَبَّتِهَا وَمَحَبَّتِ أَهْلِهَا وَبُغْضِ مَنْ خَالَفَهَا وَمُعَادَاتِهِ Və deyir ki, və Şeyx deyir ki, Şeyx Muhammed ibn Abdülvahab deyir ki, lakin məqsəd istənilən, yəni bu kəlməni deməkdə məqsəd nədir? Onu qəlbdə bilərək, təsdiq eləyərək demək, həmçinin onu sevmək və onun əhlini, lə iləhə illallahın tövhidin əhlini sevmək və ona müxalif olanlara nifrət, buğz etmək və ona, yəni ona müxalif olanlara nə etmək? Düşmənçilik etmək. Yəni məqsəd budur la ilahə illallahdan. Yəni tövhid əhlini sevmək, müşrikləri isə nə etmək? Nifrət etmək. Onları özünə düşmən hesab etmək. Və sonra Şeyx Fovzan şərhində deyir ki, Əl-muradu min la ilahə illallah qavluha billisən mə'atiqadil qalbi bihə vəl-əməli bimuqtədahə və müvaləti əhlihə və müadəti mən xaləfəhə və deyir ki, la ilahə illallah da məqsəd onu dillə demək onunla bərabər qəlbdə etiqad etmək və onun tələb etdiyinə əməl etməkdir. Həmçinin onun əhlini, yəni tövhid əhlinə dostluq etmək, onunla dostluq etmək, onları sevmək və
ona müxalif olanlara, yəni lə iləhə illah müxalif olanlara isə düşmənçilik etmək. Və həzəl hübbu filləh vəl buğdu filləh. Həzihi kulluhə min muqtada lə iləhə illallah. Deyir ki, və bu, yəni tövhid əhlini sevmək, küfür və şirk əhlini isə sevməmək və onları özvə düşmən tutmaq, bu nədir? Allah üçün sevmək və Allah üçün nifrət etmək, Allah üçün düşmənçilik etməkdir. Həzihi kulluhə min muqtada lə iləhə illallah. Və deyir ki, bunlar hamısı lə iləhə illallahın tələb etdikləri, vacib etdikləridir. Və lihədə qalu, lə iləhə illallah ləhə səbətü şurud. Nazaməhə ba'dul ulamə bi qavlihi ilmun, yəqinun və ixlasun və sidqu kəmə məhəbbətin və anqiyadin və qəbul iləhə. Deyir ki, ona görə də Lə iləhə illallahın 7 şərti var. Və bunları bəzi alimlər bu 2 misrada cəm eləyiblər. Yəni, elm, yəqinlik, ixlas, sadiqlik, yəni düzgün danışmaq, məhəbbət, tabiçilik, qəbul. Bu 7 dənə şərtdir, lə iləhə illallahın şərtləridir. Zədə şeyx Səid ibn Ətiq rəhiməhullah şartan səminən fəqal və zidə səminuhəl kufranu minkə bimə sival iləhi minəl əşyəi qad ulihə. Və sonra da deyir ki, şeyx Səid ibn Ətiq həmən bu misralara əlavə edib, yəni 8-ci şərti də əlavə edib və buyurub ki, və 8-ci də əlavə olundu. Bu da nədir? Yəni, əşyalardan, yəni hər bir şeydən Allahdan başqa ibadət olunana küfr etmək. Yəni, tağuta Allahdan başqa ibadət olunan hər bir şeyə küfr etmək nədir? Lə iləhə illallahın 8-ci şərtidir, hansı ki, bəzi alimlər onu əlavə ediblər. Və sonra Şeyx Fəvzan sözünə davam eləyərək deyir ki, Və rüknə lə iləhə illallah humən nəfi vəl isbət. Lə iləhə illallahın rükunları, 2 rükunu inkar və isbatdır. Yəni, lə iləhə illallahın dedik ki, bayaq 7 şərti var və bəzi alimlər də bunu 8 şərti deyirlər və onları sadaladıq. İndi isə lə iləhə illallahın rükunları, onlar da 2-dir. Bu, inkar və isbatdır. Və bu barədə bəzi ayələrdə də birinci dərsdə biz danışmışdıq. Fələ yəkfin nəfiu və lə yəkfil isbət bəllə buddə minəl isni. Və deyir ki, nə yalnız inkar kifayət eləyir, nə də yalnız isbat kifayət eləyir. Yəni, təklikdə onlar kifayət eləmirlər. Labüddür ki, onlar ikisi də olsun. Və sonra Şeyx Muhammed deyir ki, Kəmə qalə nəbiyyə sallallahu aleyhi və səlləm, Mən qalə lə iləhə illallahu muxlisan, və fi rivayə xalisan min qalbihi, və fi rivayə sadiqan min qalbihi, və fi hədisin axar, Mən qalə lə iləhə illallah və kəfərə bimə yu'bədu min dunilləh. Və Şeyx Muhammed ibn Abdülvəhhab bundan əvvəl dedi ki, yəni, Lə iləhə illallah təkcə sözdə demək, dildə demək kifayət eləmir. Çünki bunu münafiqlər də deyirdilər və həmçinin nə lazımdır, lə iləhə illallah da başqa nə lazımdır? O da qəlbdə etiqad etmək, onun əhlini sevmək və s. Bunları deyəndən sonra davam eləyərək deyir ki, necə ki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, kim lə iləhə illallah İxlasla deyərsə, kim ixlasla lə iləhə illallah deyərsə, yəni yalnız lə iləhə illallah demədi, dedi ixlasla, yəni Allaha ixlaslı olaraq deyərsə. Və başqa rivayətdə gəlir ki, kim qəlbindən
qəlbində ixlasla deyərsə, yəni qəlbi ilə ixlasla deyərsə, yəni qəlbində ixlasla olaraq bunu deyərsə. Başqa rivayətdə gəlir ki, sadiqan min qalbi, yəni qəlbində düzgün, sadiqlik olaraq bunu deyərsə. Və başqa hədisdə isə deyir ki, kim la ilahə illah deyərsə və Allahdan başqa ibadət olunanlara küfr edərsə. Yəni, bunlar hamısı hədislər ki, hansı ki, Peyğəmbər s.ə.v. deyir ki, kim la ilahə illah deyərsə cənnətə düşər. Yəni, başqa hədislərdə bu, keçən dərsdə danışdıq ki, yəni, bunu tək götürüb tətbiq eləmək, etiqad eləmək olmaz. Və bu nədir? Mütəşəbihin arxası üçə gedib, muhkəmi tərk eləməkdəndir. Və cəm eləmək lazımdır. Cəm eləyəndə də görürük ki, nədir? Başqa rivayətlərdə və hədislərdə bu qeydlər gəlib ki, kim bunu ixlaslı deyərsə, kim bunu deyərək başqa ilahlara, batil ilahlara küfr edərsə, yəni bu qeydləri şeyx burada deyir, qeyd eləyir. Və sonra da Şeyx Fovzan şərhində belə deyir ki, mən qalə lə iləhə illallah muxlisan, hədə qeyd. Deyir ki, kim ixlaslı olaraq lə iləhə illallah deyərsə, bu qeyddir. Yəni, ixlaslı olaraq qeydi var. Ləm yaxtasır alə qavlihi mən qalə lə iləhə illallah. Peyğəmbər s.ə.v. təkcə demədi ki, lə iləhə illallah kim deyərsə. Bəli qalə muxlisan min qalbihi. Lakin dedi ki, qəlbində ixlaslı olaraq. Lə yəksi ənəhu yəqulu lə iləhə illallah hətta yəkunə zəlikə xalisan min qalbi. Deyir ki, lə iləhə illallah təkcə demək kifayət deyil. O vaxta qədər ki, onun qəlbində ixlaslı olaraq desin. Ləəllə yəkunə minəl münafiqinə ləzinə yəqulunəhə bi əlsinətihim və ləkinnə lə yəqulunəhə bi qulubihim. Deyir ki, yəni ixlaslı olması vacibdir bunu deyəndə nə üçün? Münafiqlərdən olmamaq üçün. Hansı ki, onlar bu lə iləhə illallahı dilləri ilə deyərlər, lakin qəlbləri ilə deməzlər. Və mən qalə lə iləhə illallahu və kəfərə bimə übidə min dunilləh. Hədə qeydun azimun və huvə qavluhu və kəfərə bimə übidə min dunilləh. Deyir ki, ikinci rivayəti, ikinci hədisi deyir və deyir ki, kim lə iləhə illallah deyərsə və Allahdan qeyrilərinə, yəni Allahdan başqa ibadət olunanlara küfr edərsə və bu deyir ki, bu Allahdan başqa ibadət olunanlara küfr edərsə, bu deyir, böyük qeyddir. Ləənnə kəsirən yəqulunə lə iləhə illallahu və lə yətrukunə ibadətəl quburi və duəəl əmvati vəl istiqatətə bihim və tələbəl həcəti min qeyrilləh. Deyir ki, bu niyə görə əzəmətli, böyük qeyddi? Çünki çox adam var ki, onlar lə iləhə illallah deyirlər, lakin qəbirlərə ibadət etməyi tərk etmirlər, ölülərə dua etməyi tərk etmirlər, onlardan yardım istəməyi tərk etmirlər, həmçinin Allahdan qeyrilərindən öz hacətlərini, öz ehtiyaclarını istəməyi tələb etməyi tərk etmirlər. Həuləyi lə tənfəuhum lə iləhə illallah. Ləənnəhum ləm yəqfuru bimə yu'bədu min dunilləh. Deyir bunlara, belə ad insanlara lə iləhə illallah fayda vermir. Çünki onlar Allahdan başqa ibadət olunanlara küfr etməyiblər. Və sonra Şeyx Muhammed ibn Abdülvahab rahiməhullah buyurur, İlə qeyri zəlikə minəl əhədisi dəlləti alə cəhələti əksərin nəsi bi hədihi şəhədə. Və şeyx deyir ki, bayaq hədislər gətirir və deyir və s. hədislər, hansı ki, onlarda dəlalət var ki, yəni insanların çoxunun cahilliyinə dəlalət var. Və bu cahillik də nədir? Həmən bu şəhadətlə, lə ilə Allahla bağlı olan cahillikdir. Yəni, insanların çoxu lə iləhə illallah şəhadətində cahildilər. Və Şeyx Fovzan da şərhində deyir ki, Əksarun nəsi yəcəhəlunə hədihi şəhədə yəhsəbunəhə mücərrədə lafzın
yuqalu billisən. Deyir ki, fikir verin, bu çox mühüm bir məsələdir. Deyir ki, insanların çoxu şəhadət barədə cahildirlər, elmsizdirlər. Onu yalnız dillə deyilən ləfz, söz hesab edirlər. Və kəsirun minəl üləməi lə yəfhəmunə mə'nə lə iləhə illəh. Və hum üləməu fil fiqh, üləməu fil nəhv, üləməu fil hədis. Deyir ki, və bir çox alim belə lə iləhə illəhın mənasını başa düşmürlər. Halbuki onlar fiqhdə, nəhvdə, yəni ərəb dili qramatikasında, həmçinin hədistə alimdirlər. Walakin aksarhum laysa lahu inayatun bit-tauhid. Lakin çoxunun tövhiddə ehtimam göstərməsi yoxdur. Tövhidlə maraqlanmırlar. Aw yata'allamu 'aqidat al-ash'ariyyah wa 'ulama' al-kalam allati taqtasiru 'ala tauhid ar-rububiyyah. Və ya onlar nə edirlər? Onlar əşarilərin və kəlam əhlinin, kəlam alimlərinin əqidəsini öyrənirlər. Hansı ki, onlar yalnız rububiyyət tövhidi ilə məşğuldular. Uluhiyyət tövhidini onlar öyrənmirlər və ona ehtimam göstərmirlər. Və yəqulunə lə iləhə illəllah və yufəssirunəhə lə xaliqə illəllah. Lə yəqdiru aləl ixtirai illəllah. Deyir ki, və onlar lə iləhə illəllah deyirlər və onu necə təfsir edirlər? Deyirlər ki, Allahdan başqa yaradan yoxdur. Və ya Allahdan başqa ixtira eləməyə, yəni yaratmağa nədir? Qadir olan yoxdur. Yəni, bunlar lə iləhə illəllah belə təfsir edirlər. Lakin biz demişdik ki və dəlillərlə dəlilləri oxumuşduq ki, lə iləhə illəllahın mənası nədir? Əslində təfsiri nədir? Orada lə iləhə illəllahın təfsiri, mənası odur ki, Allahdan başqa ibadətə haqqı olan, ibadətə layiq olan heç bir məbud, ilah yoxdur. Yəni, düzgün olan budur. Və sonra deyir ki, hədə təfsiruhum ləhə. Fəhum lə yətəəddunə təvxidə rububiyyə. Deyir ki, bu onların lə iləhə illəllah verdiyi təfsirdir və onlar rububiyyət tövhidindən o tərəfə keçmirlər. Yəni, yalnız rububiyyət tövhidi ilə təfsir edirlər. Və yufəssirunə lə iləhə illəllah bimə lə yəziru ən təvxidi rububiyyə. Və onlar lə iləhə illəllahı rububiyyət tövhidi ilə ondan başqasıyla deyil, yəni təfsir edirlər. ولا يعترضون لتوحيد ولا يتعرضون لتوحيد الألوهية الذي هو مطلوب للا إله إلا الله فأنلار لا إله إلا الله هم مقصدي olan əsl mənası olan uluhiyyət tövhidinə neynələr məhəl qoymurlar ondan danışmırlar اقرأوا عقائد المتكلمين تجدون أنهم يركزون على إثبات وجود الله Deyir ki, mütəkəllimlərin, kəlam əhlinin etiqadlarını oxsaz, görərsiz ki, onlar Allahın mövcud olması, Allahın varlığını ispat eləməyə yenilər, diqqət yetirirlər. Onunla məşğuldular. Kənnə Allahə fi şək. Sanki Allahda şək var, Allahın varlığında şək var. Vəl-i'tiraf. Vəl-i'tirafi bi-ənəhu huvəl-xaliqur-raziqul-muhyil-mumit. Həncən onların diqqət elədikləri, məşğul olduqları şey nədir? Allahın yaradan, ruzi verən, yaşadan və öldürən olmasını etiraf etmək. Yəni, rububiyyət tövhidi. İlə əxirihi və s. ولا يذكرون العباده onlar ibadəti zikr eləmirlər ibadətdən yalnız Allah üçün ibadət eləməyin lazım olduğu barədə danışmırlar ولا يذكرون الالهيه ابدا və uluhiyyət barədə heç vaxt danışmırlar هذا لا يزيد على دين المشركين və deyir bu
müşriklərin dinindən üstün, onlardan artıq bir şey deyil. Əllədina qaləllahu fihim, hansı ki Allah onlar barədə buyurub, Qul mən yarzuqukum minəs-səmai vəl-ardı, əmmən yəmlikus-səmai vəl-absara, və mən yuxricul-həyyə minəl-məyyiti və yuxricul-məyyitə minəl-həy, və mən yudəbbirul-əmr, fəsəyəqulun Allah. Fikir verin, qardaşlar, bu çox mühüm bir məsələdir. Müşriklər barədə Allah Taala buyurub ki, de, sizə göydən və yerdən ruzi verən kimdir? Qulaqlara və gözlərə malik olan kimdir? Ölüdən diri çıxaran, diridən də ölü çıxaran kimdir? Və işləri idarə edən kimdir? Onlar deyəcəklər ki, Allahdır. Bu, Yunus surəsi 31-ci ayə. Yusbitunə Rabbə və ləkin yəbudunə qayrəh. Onlar Rəbbi, yəni rububiyyəti isbat edirlər, lakin başqalarına ibadət edirlər. Yəni, burada şeyx demək istəyir ki, qardaşlar, yəni müşriklər bu ayədə və başqa ayələr bu mənada var. Yəni, Allah Taala bizə bildirir ki, müşriklər Allahın Rəbb olduğunu qəbul edirdilər. Onun ruzi verən, yaradan olan və s. rububiyyətə aid olan məsələləri onlar qəbul edirdilər. Onların qəbul eləmədiyi nə idi? Lə iləhə Allahın əsl mənası olan uluhiyyət tövhidi idi. Yəni, ya ibadəti yalnız Allaha eləmək. Onlar bundan qaçırdılar. Aydındır. Ona görə də onlar rububiyyəti ispat edirlər, lakin başqalarına, bütlərə ibadət edirdilər. Onlar demirdilər ki, onları büt yaradıb. Və onlara büt ruzi verir. Onlar deyirdilər ki, Allahdır bunlara eləyən. Lakin ibadətdə Allaha şərik qoşurdular. Və Allah Taala buyurub, وَيَعْبُدُونَ مِنْ دُونِ اللَّهِ مَا لَا يَضُرُّهُمْ وَلَا يَنْفَعُهُمْ وَيَقُولُونَ هَا أُولَٰئِ شُفَعَاءُنَا عِنْدَ اللَّهِ Onlar, yəni müşriklər, Allahdan qeyrilərinə ibadət eləyirlər, hansı ki onlar onlara nə zərər verir, nə də fayda verir. Və deyirlər ki, bunlar, müşriklər yəni ibadət etdikləri barədə deyirlər ki, bunlar Allah qatında, Allah yanında bizim şəfaətçilərimizdir, himayədarlarımızdır. Yunus surəsi 18-ci ayə. Mə yəqulunə innəhum yəxluqunə və yərzuqun. Onlar, yəni müşriklər demirlər ki, bu bütlər nədir? Bizi yaradan, yəni yaradırlar və ya ruzi verirlər. Vələkin yəqulunə innəhum şüfəəu və vusatau lənə indəllah. Lakin onlar deyirlər ki, bunlar Allah yanında bizim şəfayətçilərimizdir və vasitələrimizdir. Fəl-əmru xatırun ciddən. Və bu şey çox təhlükəli bir işdir. Fəhunəkə ləbsun kəthirun fi hədəl-əmr. Və bu şeydə qarışıqlıq çoxdur. Yəni, aydın olmayan, onların başa düşmədikləri şeylər çoxdur. Və dəllə kəthirun minən nəsi bi hədəl-ləbs. Və çox insan həmən bu qarışıqlıq səbəbi ilə zəlalətə düşüb. Əlləzi yuxlisu təvhidə və yubeyyunu mənə lə iləhə illəllah, yəquluna hədə yükəffirul müslimin. Deyir, kim ki tövhidi ixlaslı tutur, xalis Allah üçün eləyir və lə iləhə Allahın mənasını bəyan eləyir, onu barədə deyirlər ki, bu, müsəlmanları təkfir eləyir. Nəhnü nəbra'u iləllahi minəlləzi yükəffirul müslimin. Şeyx deyir ki, biz müsəlmanları təkfir edənlərdən uzaqıq, yəni Allaha sığınırıq, yəni Allaha şahidlik gətirir ki, biz onlardan uzaqıq. Nəhnu mə nükəffiru illə mən kəffərəhu Allahu və Rasulü. Biz yalnız Allahın və onun elçisinin təkfir etdiklərini təkfir edirik. Fəlləzi lə yuhəqqiqü lə iləhə illallah qad kəffərəhu Allahu və Rasulü. Kim ki, lə iləhə Allahı həyata keçirtmir, yəni haqqı ilə
həyata keçirtmir, Allah və Rəsulu onları təkfir edib. Və burada qeyd eləmək lazımdır ki, qardaşlar, yəni bu sözü eşidib elə başa düşməyin ki, kim lə iləhə illallahın mənasını tam anlamasa, yəni lə iləhə illallahı yəni, tam həyata keçirməsə, yəni, mənasını tam başa düşməsə və ya onun tələb etdiyi yəni, əməlin əməldə hansındasa yəni, naqisliyə yol versə və ya bilmədiyi halda hansısa bir küfür və lə iləhə illallaha zidd olan bir əmələ düşsə, dərhal o kafir olur və biz onu təkfir eləyirik. Yəni, bundan heç bir halda bu başa düşülməsin. Çünki biz Quran və sünnədə gələn dəlilləri oxuyarkən, həmçinin alimlərin sözlərini oxuyarkən, keçən dəfə necə ki, Şeyx Salih Fovzan qısa olaraq buna toxundu, biz dəlillərin və ya alimlərin sözlərinin bir tərəfini götürüb onu əlimizdə bayraq eləmirik. Ümumi şəriətdə gələn dəlillərin hamısına baxaraq, həmçinin də bir alimin digər sözlərinə də baxaraq, onun, yəni mütəşəbihi möhkəmə qaytarırıq. Və ona görə də əgər, məsələn, əgər bu kitabda və başqa kitablarda siz eşidə bilərsiniz ki, məsələn, icmal olunan sözlər, cümlələr işlənilsin. Yəni, ümumi mənada olan cümlələr işlənilsin. Kim Allahdan başqası üçün heyvan kəsərsə, məsələn, kafir olar və ya küfr etmiş olar və ya işitə bilərsiniz ki, kim filan şey eləyərsə kafir olar. Bu, ümumi icmal olan sözlərdir. Lakin bunların hamısını necə qəbul etmək lazımdır? Başqa dəlillərə baxaraq və şəriətin başqa qaydalarına baxaraq onlarla müamilə eləmək lazımdır. Və bu bir sözü götürüb, bir hədisi və alimin bir sözünü götürüb dərhal insanlara tətbiq eləmək olmaz. Çünki biz bilirik ki, müəyyən təkfir, müəyyən bir insana kafir deməyin şərtləri və maniyələri var. Onlar təhqiq olunmadıqca, onlar yəni rəayət olunmadıqca bir insanı təkfir etmək, onu kafir olduğunu, hökmünü vermək olmaz. Həmçinin də baxır ki, o hökmü də kim verir? Onu da onun əhli verməlidir. Ona görə mən istəmirəm ki, bəzi kitablarda biz oxuduğumuz halda, yəni biz küfrü tənqid edəndə, küfrün yəni pisliyini bəyan eləyəndə və lə iləhə illallahın əhəmiyyətini bəyan eləyəndə, yəni bir xeyir istədiyimiz halda kimsə, hansısa qardaş bundan tam əks mənalını başa düşsün və bunları əlində götürərək, alimlərin bəzən yerində olan sərt sözlərini götürərək gedib, yəni cahil insanların üzərinə düşərək onları müəyyən olaraq təkfir eləsin. Yəni biz bunu istəmirik. Belə başa düşmək düzgün deyil, xatadır. Və bu, ayrı bir mövzudur. Yəni, bunda çox danışmaq olar. Cahilliyin üzr olması və s. məsələlər barədə çox danışmaq olar. Lakin bizim məqsədimiz bu risalədə və bundan sonraki gələn silsiləvi risalələrdə Allahın izni ilə məqsəd kitabı oxuyaraq və şərhi oxuyaraq onu tərcümə eləməkdir ki, həm ərəb dilini bilən və ərəb dilini öyrənən qardaşlarımız da faydalansın və həmçinin ərəb dilini bilməyən qardaşlarımız da bundan fayda götürsünlər. Və məqsəd budur, qardaşlar. Hər bir məsələyə biz kənara çıxıb, haşiyəyə çıxıb uzun-uzadı danışmağa məqsəd qoymamışıq. Ona görə də istəyirəm ki, bu məsələlərə fikir verərsiniz. Barakallahu fikum.